Niyamat din Musayevin hansı müğənnilə eşxəbəri yayıldı. Xəbəri keçməzdən öncə kanalıma abunə olmağı və videonu bəyənməyi unutmayın. Xalq artisti Niyamat din Musayev haqqında maraqlı faktları təqdim edirik. Niyamat din Cabbaroğlunun Musayev 1940-cı il iyunun 1-də İmişli rayonunda anadən ola. 1957-ci ildən, yeni, yəni 17 yaşından səhnəyə çıxmağa, mahnıları ifa etməyə başlayıb. Gəncə şəhərində rayon mədəniyyət evində metodist və incəsənət məsləhətçisi işləyib. 1966-cı ildə ilk dəfə Bakıxanovun rəhbərliyi ilə Xalq Çalğı ağadətləri ansamblında bir neçə mahnısı radiofonetikasında yazıldı. 1968-ci ildə Muğam 68 festivalının qalibi olub. Xalq artistinin bir evliliyi olub. Bu evlilikdən onun rəyə Günel Orxan adlı övladları dünyaya gəldi. Rəyev və Günel ingilis dili müəllimi oğlu, Orxan isə gömrükdə işləyir, mayordur. Uşaqlar bilmir ki, Niyamat də musayev yoqa ilə məşğulub. Hətta efirlərin birində müğənnidə Roza Zərgərlidə xalq artistindən idman zamanı istifadə etdiyi hərəkətləri nümayiş etdirməsini xahiş edir. Sənətçi onun bu istəyinə etiraz etməyə və səhnəyə çıxara yoqa hərəkətləri göstərir. Bir neçə il əvvəl xarxardistin Türkan adlı bir xanım müğəni ilə fotoları mediada yayılır. Çoxları bu xanımı müğəninin sevgilisi təqdim edir. Muniyəmədi Musayev məsələyə aydınlıq gətirərək deyir: "O mənim nə tələbəm idi, nə də bir şeyim. O da konsertlərdə iştirak edirdi. Türkan gənc müğənnidir. Burdakı bəzi binamız adamlar götürüb o şəkli hallandırıblar." Hər də kiçik-kiçik qalmaqalçılar var, özlərini göstərmək üçün yazırlar. Mənim təbiətimdə olan adama belə münasəətlər çox pis təsir edir. Nə olsun ki, musiqiçiyim. Hər səhədə hər cür insanlar var. O qız da müğənnidir. Niyamatə Musayevlə bağlı xeyli lətifələr və zarafatlar insanların arasında yayılıb. Bunlardan ən maraqlısı insanların onu 100 dollarlıq abş ASCII nastın üzərindəki Benjamin Franklinə müqayisəy olub. Bu barədə Niyamatlı müəllimə sual verəndə deyir. "İndi məni 100 dolların üstündəki kişiyə bənzədirlər. Bundan incimirəm. Hamısı xalqın sevgisidir. Onlar sevgilərini müxtəlif yanaşmalarla göstərirlər." deyir.